Ukrayna Müdafiə Nazirliyi də təmizləməyə başladı. Artıq 4 müavin istifaya göndərilib Umerov tərəfindən. Və bütün bunlar nəyin işarətçisidir və cəbhədə vəziyyətə necə təsir göstərəcək? Buyurun. Rusiyanın itkiləri Ukraynanın itkilərindən dəfələrlə çoxdur. Üstəlik, Ukraynanın hərbi hazırlığı və bu istiqamətdə cəlb etdiyi müxtəlif silahlar mənim zənnimcə Rusiya silahlarından daha güclü və daha təsir edicidir. Sadəcə olaraq məni təəssüfləndirən bir şeydir ki, Biden yenə də deyir ki, Ukrayna silah istehsal edən ölkədir, öz silahları ilə Rusiyanın dərinliklərinə hücum edə bilər. Məncə bu dəfə belə olmayacaq, Bidenin nazı ilə oynanılmayacaq. Bəli, Ukrayna ballistik raketlər istehsal edir, onun artıq serin istehsalı başlayıbdır. Uçuş məsafəsi 12 min kilometrə çatan ballistik raketlər də istehsal edə bilir. Çünki Sovet dövründə SSR-nin əsas ballistik raket istehsalı sahələri Ukraynada yerləşirdi. İndi Ukrayna o istehsal sahələrini bərpa edə bilibdir və getdikcə də istehsalı artırır. Amma Amerikanın verdiyi silahlar da var, bunlardan da istifadə etmək lazım gələcək. Avakas tipli raketlərin, qanadlı raketlərin istifadəsi nə vaxtsa saxlanılacaq? Skladlara yığılıb elə skladlarda çürüyəcək. Bu belə olmayacaq. Mən belə hesab edirəm ki, Zelenski həmin silahlardan istifadə haqqında əmr verəcək. Elə Müdafiə Naziri də onunla həmrəydi. Artıq Ukraynada xeyli avaks tipli silahlar yığılıbdır. Həmin silahlardan Ukrayna sərhəddindən Kremlin düz mərkəzini nişan almaq mümkündür. Yəni 500 kilometr çox sürətlə uçan və çox böyük dağıdıcı qüvvəyə malik olan silahlardır. Bundan başqa, Ukrayna özünün istehsal etdiyi ballistik raketlərlə Rusiyanın bir çox mərkəzlərini vura bilər. Mərkəzi rayonlarını, quberniya mərkəzlərini vura bilər. Və bu istiqamətdə də hazırlıq gedir. Artıq Ukraynanın ballistik raketləri, o dediyim, qanadlı raketləri də var, ballistik raketləri də. Demək olar ki, Ural dağlarına qədər ərazidə yerləşən quberniya mərkəzlərinin hamısını vurub sıradan çıxara bilər. İndi burada mülki əhali məsələsi var. Necə ki, Rusiya əgər kolxoz bazarını atəşə tutursa və orada dinc satışla, pərakəndə satışla məşğul olan insanları öldürürsə, deməli, Ukraynanın da haqqı var ki, Rusiyanın mərkəzi rayonlarındakı quberniya mərkəzlərində binalara lap lazım gəlsə, İHŞ obyektlərinə və digər obyektlərə hücum etmək haqqı var və edəcəkdir də. Ukrayna artıq ordusunun nizamlanması prosesini həyata keçirir. Ordunun mərkəzi aparatı dəyişdirilir. Bir neçə müavin işdən kənarlaşdırılıbdır. İdarə etmə aparatı yüngülləşdirilir. Yəni bu təmizləmənin bir siyasi anlamı yoxdur yəqin ki. Müdafiə Nazirliyindəki indiki vaxtda təmizləmə əməliyyatının. Siyasi anlamı ola da bilər, olmaya da bilər. Çünki Zaluzhny ilə bağlı eyni addım atıldı və Zaluzhny ilə bağlı hansı addım atıldı, bunu hər kəs gördü. Sonradan bəlli oldu ki, o
hərbiçidən çox siyasətlə məşğul idi və bu da təbii ki, müharibənin gedişatına özünün mənfi təsirlərini göstərdi. Öncədən verdiyi müsahibələr, yəni bu da ciddi mənfi təsirləri gətirib çıxarırdı. İndi hər halda səbəb açıqlanmasa da, Ukraynanın Müdafiə Nazirinin öz 4 müavinini istifaya göndərməsi xəbəri ciddi şəkildə müzakirə olunmaqdadır. Bunların qurası etdiyi sahələr yaxşı işləmirdi. Onlar öz sahələrinə düzgün rəhbərlik edə bilmirdilər. Sahələr arası əlaqələr də bir-biri ilə düzgün əlaqələndirilmirdi. Məsələn, oradan nəqliyyat sahəsindən adı çəkilir. Nəqliyyat sahəsi cəbhə xəttinə silahlar daşıyır və onu vaxtında çatdırmalıdır. Bu məsələdə nəqliyyat sahəsinə rəhbərlik edən general demək olar ki, işin nöqtəsindən gələ bilmirdi. Və yaxud da ki, Polşada, Polşanın Qdansk limanında gələn yükləri, Amerikadan, Almaniyadan gələn yükləri boşaldıb, oradan Ukraynaya daşıyan sahəyə rəhbərliyə eləyən generalın özü də. Bu məsələdə həddindən artıq belə çox tənbəl və eyni zamanda canlı işə verməyən adamlardan idi. Gecə gedib evində rahatça yatırdı. Halbuki müharibə əməliyyatlarında bir çox hadisələrin hamısı, xüsusən daşınma əməliyyatından tutmuş, ondan sonrasına daşınmış əməliyyatın ambarlara yığılmasına qədər məsələlərin hamısı gecə görülür. Yəni, qaranlıqda görünür ki, düşmən tərəfi bunu görməsin. Amma bu dediyim ki, bu generalın mavinləri, yəni Müdafiə Nazirinin generallarının mavinləri, 4 mavin bu məsələdə aktiv deyildi. Çox səhlənkar yanaşırdılar işlərinə və bu sahədə, bu nöqtəyi nəzərdən də bu işlər axsıyırdı və çalım ki, mərmi dolu konteyner dayanıbdı Qdansk limanında. Bunu belə bir anın içərisində Ukraynaya çatdırmaq üçün elə də belə güclü bir iradə tələb olunur. Amma bunu rəhbərliyə eləmək lazımdır, bu işi təşkil eləmək lazımdır. Bu sahəyə cavab verən general yəqin ki, həmin an evində rahatça yatırmış və yaxud da ki, həmin an şinelini başının altına qoyub xoruldurmuş. Bax, bu səbəbdən də Ukrayna ordusunun siyasi rəhbərliyində ciddi xətaları var. İndi Tatar qardaşımız oranı düzəldir. Birincisi, o 4 generalın heç bir xeyri yoxdur. Həmin generalların kuras etdiyi sahələri bir-biri ilə birləşdirmək olar. Və birləşdirir və onların üzərində nəzarəti artırmaq olar. Beləliklə, onun səmərəliliyi daha da artar. İndi isə belə görünür ki, o çox generallıqdansa az kontingentlə nazirlik aparatının işini daha səmərəli qurmaq olar. Nazirliyin belə deyək, səmərəliliyini daha da artırmaq olar və bu da yəqin ki, baş verəcəkdir. Bundan başqa nazirliyin təlim məsələləri üzrə mavini də kifayət qədər hazırlıqlı adam deyildi. Yəni, işə can verən adam deyildi. Nazirliyin indi bir Ukrayna ordusu əks hücuma hazırlaşır. Əks hücum əməliyyatlarına NATO dövlətləri də kömək edir. Amma bununla yanaşı, hərbi hazırlıq işləri, əsasən Ukrayna ordusunda hərbi hazırlıq işləri Ukraynanın özündə gedir. İndi Ukrayna həm də qadınlardan ibarət, həmçinin xaricdən gəlmiş muzdulu qadınlardan ibarət dəstələr təşkil edir. Ukraynanın qadınlardan ibarət bir
böyük briqadası artıq təşkil edilibdir. Və onlar təlimdə keçibdir, döyüşə hazır vəziyyətdədir. Eyni vəziyyətdə həmçinin xarici muzdurlulardan ibarət olan qadınlar da buraya daxildir. Bütün bunların hamısının cəmləşdirdikdə biz görürük ki, nazirliyin üzərinə nə qədər böyük vəzifə düşür, nə qədər vəzifə yükü, ondan sonrasında vətənpərvərlik hissinin nə qədər yüksək səviyyədə olması düşür. Əgər qadınlar bugün təpik döyürsə, ondan sonra marşropa keçirlərsə, əgər qadınlar bugün atəş xəttinə çıxırlarsa, ondan sonrasına nişangaha çıxırlarsa və təlim keçirlərsə, bunların önündə polkovnik, nə bilim, digər rankda olan zabitlər xəcalət çəkməlidirlər və onların yeri nazirlik deyil, onları oradan qovub rədd eləmək lazımdır ki, işlərinin öhdəsindən gələ bilmədiyinə görə bu adamlar hərbi işə yaramır və hərbi işdən də uzaqlaşdırılır. Mən əminəm ki, Ukrayna ikinci hücumu hazırlamaq üçün böyük səylər göstərir. Xeyli silah gəlibdir. İngiltərə də xeyli silah göndərib. Bizim bir neçə gün bundan əvvəl Almaniya 120 Leopard tankları göndərdi. Ondan sonrasında bir neçə vertolyot göndərdi. İspaniya bir neçə tank göndərdi. Böyük Britaniya həmsinin Challenger tanklarını göndərməkdə davam edir. Amerika Abrams tipli ağır tanklarını göndərməkdə davam edir. İndi bunların hamısını təşkil edib, necə deyərlər ki, müharibə aparmaq xəttinə uyğun olaraq bunların hamısı təşkil edilməli və döyüş əməliyyatlarına hazırlanmalıdır.